Hərgəzə salam. Bu gün sizə Arif Lemin 15-ci kataloqundan olan sifariş dərmini təqdim eləyəcəm qızlar. Gördüyünüz qədərilə sifariş çox böyüdü. 250 ballıq sifarişdir. E, burada gümüş klass aksiyası da var. E, bundan öncəki videoda mən sizə izah etmişdim gümüş klass aksiyasını necə götürmək olar. <coughs> Üzrə hesab eləyirəm. Deməli, gümüş e, klass aksiyasını necə götürmək olar? Əgər 14-cü kataloqda 150 ballıq sifariş yerləşdirmisinizsə, 15-ci kataloqda da 150 ballıq sifariş yerləşdirdiyinizdə All Orniceing ətrini, gördüyünüz bu gözəl ətri şirkət bizə cəmi 20 manata təqdim eləyir bu kataloqda. Növbəti kataloqda maqnitistan təqdim edəcək. Ona görə e, aktiv istəməyin ən gözəl üstün cəhətləri hədiyyələrdir, qızlar. Deməli, Alornasing nice ətrini mən artıq 4-5 kataloq idi ki, gözləyirdim nə vaxt çıxacaq gümüş klass aksiyasına və nəhayət ətir mənimdir, qızlar təqdimata baxın. Bu təqdimat heç bir brend kampaniyalarda yoxdur, təsəvvür eləyirsiniz. Brend kampaniyalar belə təqdimat eləmirlər, nə gözəldir indi baxın və ətir. Bunu mən keçirib qoyum. E, barmaq izlərinə görə üzürrə hesab elin. Qorobka matdır, əlim kremlidir deyə elə görünürdü. Deməli, e, flakon da kremlədim artıq. Ətir maqnitistəyə bənziyir. Amma başqa başqa istiqamətdədir. Maqnitistəyə bənziyir, vurduqda e, hansısa bir şleyfləri magnetistaya oxşatdım. E, Tünd dətirdi. Bilmirəm səsim sizə gedir ya yox, bundan artıq səsim çıxmır, üzrə hesab edin. Səsin telefon səsinə biraz çox verərsiz. <coughs> İnanıb danışa bilmirəm, amma təqdimat eləməsəm qızlar gəl bir saatda götürəcək hər öz sifarişini və təqdimata artıq heç bir məhsul qalmayacaq. Ona görə <coughs> belə bu eybəcər səsimlə sizə təqdimat eləyəcəm ətir tünd ətirdi amma maqnitis də ə, başqa istiqamətdədir bu açıldıqda biraz tün qoxulu çiçəklərin qoxusu gəlir. Şirinli bir azcığı var amma insanı bezdirən şirinli deyil. gündəlik ətir deyil, onu da deyim harasa ə, qonaq gətdi də toya bayramə elə yəni vurmaq çundur. Belə gündəlik Mən vurabilmirəm, bəlkə də elə xanımlarımız var ki, tünd ətirləri sevirlər, bəli onlar gündəlik istifadə etməyi sevirlər. Amma mən məsələn bunu hara-sə getdikdə e, istifadə edə bilərəm. Açıldığıda çox xoşuma gəldi. Maqnit istanı işlədə bilməmişdim. Bilmirəm, yay idi, ona görə işlədə bilmədim. Belə qoyum. Qalsın bu gözəllik burada. deməli başlayaq başdan çünki ortadan başlayanda qıraqlardakı məhsullar yadımdan çıxır təqdimat eləyə bilmirəm. E, Elvia bu kataloqda çox yaxşı endirimlə gəlmişdi. Səfirlərə görəsə 22 manat 50 qəpi idi. Və mən deyirəm, yayın ən gözəl ətirlərindən biridir Elvi. Amma qışda da təbii ki xanımlarımı sevir belə e, xoş incə ətirləri. Məni kataloqda 2 ədəd antiperspirat endirimə düşmüşdü. Elviya və ə, şəkildəki Miss Jordan idi qızlar. O səhv şəkil qoyulmuşdu. Volare idi əslində. Sonradan düzəldirdil səhv. Amma ə, kataloqda yenə Miss Jordanı görünür təbi ki. Mən sizə səhniyədə YouTube-da məlumat vermişdim. Yəqin ki kimlərsa görmüşdür. Bəli, və oları indi endirimdədir 4 manat 50 qəpi idi. Ola bilər qiymətləri səhv deyirəm qızlar, çünki kataloq yadımdan çıxıb. Jordan Goldn CC kremi. Bu sifarişi ata bilmərəm. Açıq rəngdədir. Sonra Viv Club Ibiza. Eee, qiymət desən 10 manat idi. Məni kataloqda Bu da sıvadır, qız da barmağımın bu qaraltısına fikir vermir. Xəstə olduğuma görə çox nar yeyirəm və nar mənim əlimə bu günə qoyur. Gərək əlcə geynərdim. Maqnetist də bu xətalıqda endirim deyildi. Qiymət yadımda deyil, 50 manat idi, səhv eləmirəm sizə. E, Kataloğun linkini videonun aşağısında da buraxacam. Ordana keçib baxarsınız, sonra comment bölməsində də yazacağam. Qiymətlərə kim baxmaq istəsə keçib baxa bilər. Laboshun sekret super endirim dedi qızlar. Bunun flakonu bir evin yaraşığıdır. Əgər hədiyyə vermək istəyirsinizsə, həqiqətən çox gözəl bir hədiyyədir. Şirinli, meyvəli qoxusu var az azıq şokolad ətri ilə. Kimçi ki, şirin ətirləri sevir, Laboshun sevəcək. Ehlat Amor çox yaxşı endirim dedi. 3 ədəd sifarişim var idi mənim. 22 manat 50 qəpiyə. E, şirin olmayan, ədviyəli olmayan bir qoxudur. Sadəcə incə çiçəklərin qoxusudur. Çox qəşəngdir. Bu kataloqda ətirlər həqiqətən yaxşı qiymətə gəlmişdilər. Sonram yeni dəstimiz qızlar ax adını oxumayacam çünki çox güman ki səf oxuyacam. Deməli təqdimat eləməyi sevirəm. Mən belə bağlanmış məhsulları qızlar baxın bağlanıb blombu var üstündə. Yəni alıcıdan başqa heç kəs aça bilməz. Bu da falqalıdır. Amma qızlar ətri təsvir ilə falqadan falqadan bilinir. Zəncəfil ətrli ə üç və bədən kremi və duş üçün krem gəldi. Çox qəşəng idi. 12 manatlıq sərf eləmişəm. Ya 11.90 idi, ya 11.50 idi, bilmirəm, elə bir zivarda. Sonra, ə çəpək Əlifin əleyhinə olan dilim dolaşdı. Herxson məhsulu endirimdə idi. Qiyməti yadımda deyil. Sonra Eclat Home Sport super endirimdə idi bu kataloqda. Çox gözəl, qoxusu var. Mənə görə qalıcıdır, amma xanımlarımızın çoxsu yazmışdı kommentlərdə ki, Eclat Home Sport qalıcı deyil. Yəni qalıcılıq bu çox bir zəkirəli bir mövzudur. Çünki qalıcılıq insanın dərsindən daha də əslidir. Geyindiyin paltarın materialla da aslıdır. Sonra yəni bir çox abu havadan aslıdır. E, vurduğunuz e, fəsildən aslıdır. Ona görə qalıcılıq mən deyəndə yaxşıdır. Bu hər kəsə aidd deyil, təbii ki, mənim zövqümə görə. Mənim geyindiyim paltara görə, mənim dərimə görə qalıcılığı yaxşıdır. Üzr istəyirəm elə qızlar. Ona görə, yəni qalıcılıq mövzusu mən artıq heç kəsinlə müzakirə eləmirəm, çünki hər kəsin özünə görə ayarları var, hər kəsin özünə görə e, qalıcılıq prinsipləri var, belə deyim. Yəni ona görə he, artıq kommentlərdə heç kəsinə qalıcılığa görə müzakirə aparmıram. Sonra Miss Jardaine Kətan Katalıqdan endirim dedi. Onu da sifariş eləmişdim, indi təqdim edirəm sizə. 25 manat idi. <coughs> Sonra əl kremləri endirimdədir bu kataloqda. Qızlar 2 ədəd götürənə hərəsi 4 manat nə isə qəpi idi. Yaxşı qiymətdir bu kremlər. Həqiqətən yaxşıdır. Qoxuları da mən xoşuma gəlir. Sonra Zevanın haylayter idi bu qızlar. Bunu açmayım, mənim sifarişimdir bu. Özümə götürmədim. Çünki başqa bir məhsuluna baxıram. İstəyirəm Vplay ilə Flormarın highlighter-ını götürmək istəyirəm. Ona görə bu məhsulu götürmədim. Amma highlighter-iniz yoxdursa, bu məhsul mini kataloqda çox yaxşı qiymətə gəlib. Məhsulun təqdimatı var mənim video kanalımda, video kanalı idi, YouTube kanalımda. Axtarıb baxa bilərsiniz. Artıq öskürməkdən sözlər tapa bilmirəm. On Color-un laqları qızlar. eee endirimlə gəlmişdi 2 manat 79 qəpi idi, səhv eləmirəmsə. Sonra Lavنيه çərləsin quru dərilər üçün olan kremi. eee deyərdim sizə ki, çox yaxşı məhsuldur. Ağzı fayqalıdır, açıp göstərə bilmərəm qoxusu yoxdur bunun. Yəni farqadan hiss olunmur. Təbii ki, qoxusu var, amma mən farqadan hiss edə bilmədim. Eə, quru dərilə dərisi olan xanımlarımıza məsləhət görərdim. Ə, əgər təbii ki, optimalsa, bitkəniz yetmirsə, Lavie Naturelsin məhsulları da yaxşıdır. Amma ümumiyyətlə optimalsin məhsullarını məsləhət görərdim. Baha olmağına baxmayaraq çox yaxşı effektləri var. On Color-un qələmləri bu kataloqda endirimdə idi. Sifarişdir bunlar. Göz qələmidir qara və e, bu da qaş üçün qələmdir. Görürünüz kimi açıq rəngdədir. Sonra On Color-un lineridir. Qiymətlərə dediyim kimi kataloqa linkini qoyacağam. Aşağıda baxa bilərsiniz. Bir də Zefanın göz üçün qələmidir qızlar bu. Avtomatik çıxan qələm deyil. Ata bilmədim. Əlim kremlidir, ata bilmədim qızlar. Bu avtomatik çıxan qələm deyil. Avtomatik çıxan qələm budur. Bu yolulmaq üçündür. Amma yaxşı qalıclığı var. Yəni bunu sifariş edən xanım bir dəfə sifariş elədi. İndi artıq 4-cü dəfədir, neçəm dəfədir yadımdan çıxıb hər endirimdə olanda 1-1, 2-1 götürür. Sifarişlər bu qədər, qızlar, bir tərəf təqdimat elədim artıq. İdarə eləyərsiz. Və bu kataloqda 2 kataloqu təqdim elədi bizə Ariflem şirkəti. Nə əcəbsə, kataloq vaxtından əvvəl gözəl təqdim olundu. Deməli 16-cı kataloq budur. Bu da 17-ci kataloqdur. Kataloq 29-u 11-ci ayda 18-i 12-ciyə qədər davam eləyəcək. Yəqin ki bu sonuncu kataloqdur bu ilin, amma 18-nə qədər davam edir. Ondan sonra 12 gün qalır axir dekabrda. Bəlkə ona yeni kataloq olacaq, bilmirəm artıq. Və 2 kataloq Bu qataldı məən sizə bu həftənin son yəgar təqdim eləyəcəm, əgər səsim düzəlsə. Bunu isə bir həftə sonra inşallah. Bu qədər qızlar like düyməsini basmağı unutmayaq, çünki bu qədər boğulmaqla, öskürməklə mən sizə sifət dərmini təqdim eləyə bildim. Əziyyətə dəyər verərək, heç olmasa bir ədəd də komment yazarsınız mənim üçün. Sağ olun.